Salam, hər vaxtınız xeyir olsun. İlk öncə sizin nəzərinizə bunu çatdırım ki, 400 min olmağımıza çox az qalıb. Zəhmət olmasa videolarımıza like atmağı, abunə olmağı unutmayın. Birazdan uşaqlarımızın rəqslərini izləyəcəksiniz. Onların əziyyətinə qarşılıq inşallah yorumda siz öz səs verməyinizi göstərin zəhmət olmasa. Adlar. Mənim adım Ömərdir. Mənim adım Ağrısı. Mənim adım Ahirədir. Kim? Mahirə. Adınızı kim qoyub? Nənə. Nənə? Dişlərin hanı? Mənim adım da Cəmaldır. Kimdir? Əliyev Cəmal. Kimdir bana? Anam gibi. Mən onu tanıyan. Sen tanıyan tanıyır. Kim tanıyır seni? Çox adam. Yani bir sözün özünə razısan da? Evet. Yani səs vermədə qalib deyilsən ki, mən özüm olacağım. Evet. Cəmal Eycan nə deyir? Mahirə, bəs sən? Ezan səsin zəifdir, yoxsa yox? Bəs Roma sənsin? Bəs sənə? Ezan zəif. Yəni demək istəyir ki, ilk gəlişimlə... Səs salacaq. Bəli. Ağa, nə deyir bu uşaqlar? Yəni dedikləri qədər var? Məncə varlar, şimdi görəcəklər onu sizlə izləyəcəklər. Ağa, sənə bir söz soruşum. Kim görsək güçlüdür bu onların arasında? Ayrı seçili olmasın da. İzləyicilər qərar verəcəkdə onsuz da. Ezan, qalibə nə hədiyə olunacaq? Nə bilmə. 500 manat. Nə dedə? 200 manat. Pul girdiyə bu da. Nə hədiyə olunacaq? Nə bilmə. Şillə paketi. Şillə paketi. Ağa, bəs səncə? Məncə nə hədiyə eləyək? 1000 manat. Çox yalan oldu. Hə, uşaqlar. Hə, hə. 200 manat olsun məlli. Mənim 200 manat. Yaxşı uşaqlar. Birinci kimdən başlayaq? Mən. Elcanla. Mən. Cəmal yoxsa Elcan? Elcan. Yaxşı, Cəmal. Bəzilərinin işləmir kəlləsi Kompüter səsiylə insanın səsi Eyni deyil, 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 eyni deyil Eyni deyil, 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 eyni deyil Mırt olubdu yastan olla gəlməyi Qaqaşlar uydurub tutub gülməyi Deyir bu mərhum kimisinin ölməyi İtki deyil, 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 itki deyil İtki deyil, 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 itki deyil Qayı saxladı 50 manat zərmən Pulun var sürürsən hər şey rəğmən Sən necə sum qayıtdı sanki nömrən 50 deyil, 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 50 deyil 50 deyil, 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 50 deyil Qaqaş görürsən 20 yaşında Nətər borsanır kredit maşında Elə bil tempatı yıbdı başında Çirpi deyil, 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 çirpi deyil Çirpi deyil, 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 çirpi deyil Basa basa otobüs görəndə girirsən Qolunda tərlədiyi bildirirsən Hələ eyli bu qıza da sual verirsən İsti deyil, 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 isti deyil İsti deyil, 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 isti deyil Avara həyat sürmə öncədən dedim Səbəb budur xətrini çox istədim Belə baxıram sənin axırın yetim Bəlli deyil, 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 bəlli deyil Bəlli deyil, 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 bəlli deyil Bu dəqiqə WhatsApp amma bir nömrədir Facebookda çapalan adam xəstədir Vəhşi deyil, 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 vəhşi deyil Vəhşi deyil, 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 vəhşi deyil Sürdüyün Prioranın var yeri Sən qabaqda qızları yatdın geri Yetim 5-6 balan var heç biri Rəsmi deyil, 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 rəsmi deyil Rəsmi deyil, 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 rəsmi deyil Yaxşı qardaşlarla qurmuşuq təmas Hər kəsin xarakteri var özünə xas Bizə görə qərdəşlik əsasdır əsas Dengi deyil, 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 dengi deyil Dengi deyil, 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 dengi deyil Başıda astronotkalarda dolar
ulaştık. Sumgayıt acetmeye razılaştık. Kız yanaştı takside, biz yanaştık. Taksi değil değil değil, taksi değil. Taksi değil değil değil, taksi değil. İzah edirəm deyil spirtli məhsul. Ulisi bu qaladlanırsam vəziyyət bu. Nənəmələ başa düşmüyür ki red bu. İçki değil değil değil, içki değil. İçki değil değil değil, içki değil. Ceyimle ölçülmüyor hiçbir şeyim. Bilen bilir, bilmeyen de ben deyim. Hava uz övgünce ceydiğin ceyim. Menfi değil değil değil, menfi değil. Menfi değil değil değil, menfi değil. Sergi değil değil değil, sergi değil. Sergi değil değil değil, sergi değil. Mahmiye ses ver 150 sürer. Başa düşen insan başa düşse elbet. Zarafat yana yazdığımız bu söhbet. Sikti değil değil değil, sikti değil.